Bugün beynəlxalq aləmin diqqəti Moldovaya yönəlib. Avropa Siyasi Birliği ikinci zirve toplantısı çerçevesinde Avropa İttifaqı Şurasının sədri Charles Michel, Almanya kansleri Olaf Scholz, Fransa Prezidenti Emmanuel Macron, Azerbaycan Prezidenti İlham Əliyev ve Ermənistanın Başnaziri Nikol Paşinyan arasında beş tərəfli görüşün keçirilmesi gözlənilir. Əslində ilk dəfə bu formatta keçirilən görüş sülhə gəlmək üçün rəsmi Bakının İrəvana danışıqlar masasında verdiği növbəti fürsətdir. Azerbaycan bu görüşə daha güclü mövqe ilə gedib. Yeni formatta ilk dəfə bu görüşdə iştirak eden Almanya, Azerbaycan ərazi bütövlüyünü ve bölgede davamlı sülhü destekliyor. Siyasi ekspertler düşünür ki, Ermənistan bu fırsatı kaçırmasa, sülhle bağlı müeyyən neticeler elde olunacak. Ümumiyyətlə, bugüne de keçirilen bütün görüşlere nezir salsak, danışıqlar Azerbaycan'ın diplomatik uğru ile neticelenir. Dağlıq Qarabağ meselesini 2 il evvel vətən müharibəsində kazandığı parlak qələbiyle tarixin arxivine gönderen Azerbaycan son görüşlerde resmi İravana da bunu etiraf etdi. Bu, Prezident İlham Əliyevin ölkəmizin və xalqımızın bir nömrəli milli məsələsi ilə bağlı istər hər meydanında, istərsə də danışıqlar masasındakı güclü iradəsini və prinsipial mövqeyinin nəticəsidir. Ermənistan artıq Azərbaycanın ərazi bütövlüyünü tanıyır və deyir ki, Qarabağ Azərbaycandır. Bu il aprelin 23-də Laçında sərhəd keçid məntəqəsi quraşdırmaqla Azərbaycan ərazi bütövlüyünü tam bərpa edib. İndi ölkəmiz regionda davamlı sülhün yaranması üçün çalışır və bununla bağlı gereken adımları atır. Təbii ki, ölkəmizin mövqeyi və Prezident İlham Əliyevin bölgə ilə bağlı müəyyənləşdirdiyi sülhə, əməkdaşlığa, təhlükəsizliyə əsaslanan gündəliyi beynəlxalq aləm də bir mənalı şəkildə dəstəkləyir. Elə ötən gün Amerika Birləşmiş Ştatlarının Prezidenti Joseph Bidenin və Böyük Britaniyanın Baş naziri Rishi Sunakın Prezident İlham Əliyevə ünvanladıqları məktublarda da bu açıq şəkildə ifadə olunurdu. Hər iki dövlət başçısı etibarlı tərəfdaş olan Azərbaycanın əməkdaşlığın inkişafına xidmət edən nəhəng layihələrini və təşəbbüslərini yüksək dəyərləndirdiklərini qeyd etmişdilər. Regional əməkdaşlığın növbəti mərhələsini şərtləndirən mühüm amil Zəngəzur dəhlizinin açılmasıdır. Zəngəzur dəhlizini biz icra edəcəyik. Ermənistan bunu istəsə də, istəməsə. İstəsə daha asan həll edəcəyik. İstəməsə də zorla həll edəcəyik. Necə ki, mən demişdim müharibədən əvvəl və müharibə dövründə ki, öz xoşu ilə rədd olun bizim torpağımızda. Yoxsa zorla sizi çıxardacaq. Belə də oldu. Zəngəzur dəhlizinin taliyi də eyni olacaq. Südabə Cangirli, ASTV Xəbər.